Qulb xarici siyasətimizdə də çox uğurlu işlər aparıb. Həqiqətləri və reallıqları dünya ictimaiyyətinə və dünya liderlərinə vaxtında çatdıra bilib. Məsələn, Aşıq Yedyar Putinlə görüşəndə ona görəsən nə deyib? Xarici siyasət. Mən bu lent yazılarım gedib, sonra arada bir gedirəm orada toylarda zadda olam. Elə bu dəfə də gedişimin əsas səbəbi bu Putin gil tərəfdən qohumluqları satır, bu baldızı gil tərəfdən. Bir sünnət toy var, ora getmişdim. Orada mən bu Pamala-mala, Medlenni-medlenni, Şirako-şaqayət Azərbaycan mahlarımı çox bəyənirlər. Orada Medvedev yaxınlaşdı, dedi bir şey oxuda, kişi və sesilib belə. Mən orada o Pamala-malanı oxudum. Onun nə incə qəlbi var imiş, nə nazik, nə tər hönkür-hönkür ağlayasan Putin'i. Dedim, əşşəllə, düşvallə, mən bilsəm, belə ağlayasan, heç oxumazdım o mahnını. Kahputto, unevo, uralamala. Kahputto, unevo, uralamala.